Ölkədə Novruz bayramından sonra epidemioloji vəziyyətə uyğun olaraq karantin sərtləşdirilə bilər. Bu sözləri həkim Adil Qeybulla deyib. O bildirib ki, bayram günlərində karantinin olması insanlara mənfi təsir edə bilər. Azərbaycan da ikinci dalğada qazanılan təcrübə onu göstərdi ki, bir müddət karantin qaydalarını tətbiq etməməyimiz bizi xeyli çətinliklərlə üz-üzə qoydu. Bu gün gündəlik yoluxmalar barədə açıqlanan rəsmi rəqəmlər də Aisberqin görünən hissəsidir. Gündəlik işləyən bizdə də yoluxanların sayının artmasını müşahidə edirik. Hesab edirəm ki, belə bir situasiya varsa, maarifləndirici tədbirlər görülməlidir. Bayram günlərində hansısa karantin qaydalarının sərtləşdirilməsi insanların əhval-ruhiyyəsinə mənfi təsir edə bilər. Bu səbəbdən bayram qabağı karantinin sərtləşdirilməsini məqsədə uyğun hesab etmirəm. Bayramlardan sonra yəqin ki, epidemioloji vəziyyətə uyğun qərarlar verilə bilər. Ümid edirəm ki, əhali də bunu anlayışla qarşılayar. Qaydalara əməl edərsək 3-cü dalğadan daha az itki və problemlə çıxa bilərik. peyvənd vurulmasının daha intensivləşdirilməsi lazım olduğunu qeyd edən Adil Qeybulla risk qrupunun peyvəndlənməsinin başa çatmasından sonra ölkədə yumşaldılmaların ola biləcəyini söyləyib. Qısa müddətdə əhalinin böyük hissəsinə peyvənd vurularsa, bu dalğanı az itkilərlə başa vura bilərik. Kütləvi peyvəndlənmənin əsas işi operativlikdir. Bütün tibb müəssisələri bu işə cəlb olunmalı və vətəndaşlar istədikləri müəssisədə peyvənd vurulmalıdır. Əhalinin 2-3 milyonunun qısa müddətdə peyvənd vurdurması xeyli effekt verəcək. Bunun həm 3-cü dalğanı rahat keçirmək, həm də kollektiv immunitet üçün müsbət tərəfləri olacaq. Risk qrupuna daxil olanların peyvədlənməsi prosesi bitərsə, biz yumşaldılmalara gedə bilərik. Bu yenə də epidemioloji vəziyyət nəzərə alınmaqla müzakirə olunmalıdır.